Salam, hər vaxtınız xeyir olsun. Yine bir məsələ ilə əlaqədar qarşınızdayım. Görürsünüz də sosial şəbəkələrdə bizim baş nazir Əli Əsədovun mülkləri üzə çıxıbdı. Belə məlum oldu ki, bu da oğru çıxdı. Məmurların içində baş nazirin oğru çıxması bu heç də yaxşı hal deyil. Siz təsəvvür edirsinizmi? İcra başçıları oğru. Tutdular, soxdular içəri. Xarici İşlər Naziri oğru. Apardılar. Bilmirdilər ki, yeri hardadır. Bu 44 günlük müharibədə. Sonra tapdılar, işdən çıxartdılar. Baş prokuror oğru çıxdı, xəyanətkar çıxdı. Tutdular, soxdular içəri. Keçmiş baş prokurordan danışırıq. Eldar Həsənovdan. Sonra kim qaldı ki daha? Kimi təyin eləyir cənab prezident vəzifəyə? Oğru çıxır da qardaş. Bir məsələ məni çox narahat elədi. Bir neçə il bundan əvvəl Əbülfəz Elçibəy haqqında cənab prezident danışanda, İlham Əliyev danışanda dedi ki, prezident administrasiyasını Əbülfəz Elçibəy Alkaş yuvasına döndərmişdi. İndi cənab prezident belə çıxır ki, sizin bu prezident administrasiyası oğru quldur yuvasına dönübdür. Bu nə deməkdir? Kimi dindirirsən altından milyardlar çıxır. Sizin dövrünüzdə. Sizin dövrünüzdə vətəndaş neynəsin ki, siz təyin eləyirsiniz. Vətəndaş neynəsin ki, bu oğrudur. Vətəndaş neynəsin ki, bunun milyardları var. Bu şərəfsizdir, bu bir qeyrətdir, bu bir namusdur. Ramiz Mehdiyevin fıs, Əli Əsədovun fıs, Xarici İşlər Nazirinin fıs, Baş Nazirin fıs. Ondan sonra digərləri, siz elə bilirsiniz, hələ sosial şəbəkədə yayılmayıbdır. Məsələn, Kəmələddin Heydərov, onun milyardı yoxdur. Ondan sonra o biri İqtisadiyyat Nazirinin milyardı yoxdur və yaxud da digər nazirlərinin milyardı yoxdur. Bu mən deyəndə ki, sizin ətrafınız sizi uçuruma aparır, inanmırsınız. Hələ bunlar qalsın o tərəfə. Oğruların əksəriyyəti sizin böyrünüzdədir. Sağınız doğrudur, solunuz doğrudur. Sağınız da sizi təhqir edir, solunuz da sizi təhqir edir. Mehriban Əliyevanın gördüyü bütün işlərə kölgə salanlar bax sizin ətrafınızdır. Görürsünüzmü? Hamısı bir-birinizə çıxacaq. Allaha qurban olum. Allah mənim tərəfdəndir. Evimi də əlimdən alsan deyəcəm, maşınımı da əlimdən alsanız deyəcəm, laf təhqir elətdirsəz də deyəcəm, tənqid elətdirsəz də deyəcəm. Bütün oğruların hamısı, bütün quldurların hamısı, bütün şərəfini, ləyaqətini, namusunu itirmişlərin hamısı Yeni Azərbaycan Partiyasının ətrafında birləşibdir, cənab prezident. Və bunları məqsəd yönlü şəkildə həyata keçirirlər. Bir dənə ziyalını bugün danışdırmazlar ki, İlham Əliyev gözəl insandır, Mehriban Əliyev şərəfli, ləyaqətli, namuslu, qeyrətli bir xanımdır. Azərbaycanın şərəfidir, ləyaqətidir, namusu. Bir dənə ziyalı deməz. Qoymazlar. Həmin ziyalının anasını ağladarlar. Həmin ziyalını güllələyərlər, güllə buruna tutarlar sən kimi tərifləyirsən. Təhqir eləyə bilərsən, amma tərifləyə bilməzsən. İlham Əliyevi necə sən tərifləyə bilərsən? Prezident administrasiyası bundan rahatsızdır. Və yaxud da Mehriban Əliyev haqqında müsbət fikir söyləmək olarmı? Olmaz. Və siz təsəvvür edin, bugün hər yerdə, banklarda faiz dərəcələrini aşağı salmağa qoymazlar. Hamısı yuxarı səviyyədə olar. Burada ondan sonra digər formada bu kredit verən təşkilatlar var ki, evini gətir, qoy banka, ondan sonra nə bilim, maşınını qoy, sənə pul versin. Bunların hamısını gətirib Paşayevlərlə əlaqələndirirlər. Paşayevləri eləyiblər bir oğru, quldur bir şəxs kimi tanıyırlar hamısı ki, Paşayevlər kimdir ki? Kimdir? Oğrudular, quldurdular, şərəfsizdirlər, namussuzdular, biqeyrətdilər, əxlaqsızdılar, pozğun kimi tanıdırlar. Bu da bir siyasətdir. Bu siyasəti kim həyata keçirə bilər? Vətəndaş həyata keçirə bilərmi? Xeyr. Bu siyasəti qazi həyata keçirə bilərmi? Qazinin anası həyata keçirə bilərmi? Acından ölənlər həyata keçirə bilərmi? Yox. Bunu qudurmuş böyrünüzdəki o indiki hansı deyirsiniz ki, milyardları var. Onlar həyata keçirirlər. Onlar həyata keçirirlər və istəyirlər ki, tez bir zamanda sizi oradan xosunbay eləsinlər. Xosunbay da deməkdir ki, oradan sizi
ayağınızdan tutsunlar, başınızın üstündə o prezident administrasiyasına tullasınlar, güppultu ilə düşəsiz yerə parça-parça olasınız. Və bunu da sizin ətrafınız eləyir. Mən qəsdən belə deyirəm ki, bəlkə sizə çata mənim bu sözlərim. Cənab prezident, artıq bu sizi seçən xalq artıq cana gəlibdir. Bir insanın evini, insan ne yaşayır ki? Bir insanın evini əlindən al. Nəyə görə əlindən alırsan? Sən deməlisən ki, Mehriban Əliyeva fahişədir, pozğundur, əxlaqsızdır. Deməsə sənin evini əlindən alacaq. Və buna da administrasiyanın, sənin oturduğun o peyğəmbər saydığın prezident administrasiyasına elə bil yine ki, su səfirlər heç kim heç nə demir. Ben tanıyıram da Paşayevlər də bu şərəfsiz, namussuz, bir qeyrət Paşayevlər. Kimə də deyirsən, hələ bu vaxta ki mən təsdiq eləyə bilməmişəm ki, Paşayevlər şərəfli, ləyaqətli, namuslu, qeyrətli bir insandır. Və bunu kim deyir? Sizin ətrafınız. Sizin ətrafınızda oturan sağınız və solunuz. Ən yaxın, etibarlı insanlar, hansı ki gecə gündüz siz onları tərifləyirsiniz. Bu deyir, Əl-Əsədov gördünüz, deyir ki, milyardları var. Ramiz Mehdiyev. İndi bilmirəm, bu bəlkə gündəmi dəyişmək üçün atılmış bir addımdır. Amma fakt budur ki, ətrafınızın sağı da, solu da sizi istəmir. İstəmir ki, bugün İlham Əliyev hakimiyyətdə olsun. Deyəcəksiniz, niyə? Ona görə ki, onların pulu, varı, dövləti çoxdur. Onlar artıq bilmirlər neynəsinlər və artıq girişiblər sizə, sizin ailənizə ki, bunları rədd eləmək lazımdır administrasiyadan, prezident administrasiyasından bunları itirmək lazımdır. Budur sizin, bax görürsünüzmü? İnsanları yandırırsınız. Yeni Azərbaycan Partiyası yenilənməlidir, hakimiyyət yenilənməlidir. Ondan sonra Milli Məclis yenilənməlidir. Milli Məclisdə oturanlar ağzına su verginə ki, sən orada sus, mən sənə bu qədər pul verəcəm. Bu düzgün siyasət deyil. Orada onlar otursunlar, sussunlar, o demək deyil ki, bunu eləyən məmurlardır. Sizi başa salırlar ki, qoyurlar sussunlar. Nə var? Jurnalistlər içəridə, normal bir jurnalist yoxdur. Deyənlər də, bilirsiniz də, təqiblərə məruz qalır. Adi vətəndaşlar içəridə. Deyəndə təqiblərə məruz qalırlar. Yəni vəziyyət bu yerdədir. Yəni bilməlisiniz cənab prezident. Bir ölçü götürməlisiniz. Hamı sizə güvənir, inanır. Artıq siz də güvən yerinizi itirməyə başlayırsınız. Çünki xalq artıq sizinlə xalq arasında olan münasibət, o körpü çatlayıb. O körpünü düzəltmək lazım cənab prezident. İnanırıq ki, siz buna qadirsiniz. Hələ o dəmir yumruq öz yerindədir və tezliklə xalqı sevindirəcək qərarlar verməlisiniz. Bunların 99%-ni tutub içəri soxmaq lazım. Sağ olun.